Baş prokuror Kamran Əliyev Naxçıvan Muxtar Respublikası prokurorluğunda 2023-cü ilin birinci yarımilinin yekunlarına dair əməliyyat müşaverəsi keçirib. Əvvəlcə Ulu öndər Heydər Əliyevin abidəsini ziyarət edərək önünə gül dəstələri qoyulub. Müşaverdə çıxış edən baş prokuror Ulu öndər Heydər Əliyevin Naxçıvan və Azərbaycanda rəhbər vəzifədə olduğu vaxtlarda həyata keçirdiyi siyasi fəaliyyətdən Demokratik vətəndaş cəmiyyəti və hüquqi dövlətin təsdidilməsindən prokurorluq orqanlarının inkişafına verdiyi töhfədən danışıb. Eyni zamanda prezident İlham Əliyevin rəhbərliyi altında məhkəmə və hüquq sistemində aparılan islahatlar barədə məlumat verib. Müzavirə çərçivəsində Naxçıvanda cinayətkarlığın dinamikasına, cinayət məhkəmə icraatında insan vətəndaş hüquq və azadlıqlarının müdafiəsi sahəsində əldə olunan uğurlardan danışılıb. Həmçinin xidmət fəaliyyəti zamanı yol verilmiş nöqsanlar müzakirə edilib. Naxçıvan prokuroru Sənan Paşayev 2023-cü ilin birinci yarım il ərzində görülən işlərin vəziyyəti barədə müşavirədə ətraflı məruzə ilə çıxış edib. Kamran Əliyev prokurorluq orqanlarının digər hüquq mühafizə orqanları ilə əlaqəli şəkildə bundan sonra da üzərlərinə düşən vəzifələri layiqincə yerinə yetirəcəyinə əminliyini ifad edib, xidməti fəaliyyətin təkmilləşdirilməsi istiqamətində tapşırıqlar verib. Səfər çərçivəsində Baş prokuror Naxçıvan prokurorluğunun əməkdaşlarının iş şəraiti ilə yerində tanış olub. Kamran Əliyev elektron prokurorluq informasiya sisteminin tətbiqi ilə də yaxından maraqlandı. Bildirib ki, bu informasiya sisteminin tətbiqi insan vətəndaş hüquq və azadlıqlarının müdafiəsinə, prokurorluğa müraciət imkanlarının genişlənməsinə, prokurorluğun fəaliyyətinin səmərəliliyinin və şəffaflığının artırılmasına, süründürməçilik və sui-istifadə hallarının qarşısının alınmasına və digər hallara xidmət edir. Eyni zamanda, Naxçıvan Muxtar Respublikası prokurorluğu Naxçıvan hərbi prokurorluğuna verilən yeni kriminalistik və xidməti avtomobillərə baxış keçirilib.